Şamaxı rayonunda növbəti toxum sərgi satış yarmarkası keçirilib. Tədbir Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin təşkilatçılığı ilə Aqrar İnnovasiya Festivalları çərçivəsində keçirilib. Heydər Əliyev Parkında keçirilən tədbirdə Şamaxı, Qobustan, İsmayıllı, Axsu, Göyçay rayonlarından olan firmerlər iştirak edib. Aqrar İnnovasiya Mərkəzi, Aqrar Xidmətlər Agentliyi, Dövlət Toxum Fondu, Azərbaycan Toxumçular Asosiasiyasının təşkilatçılığı ilə keçirilən yarmarkalar, yerli toxum bazarının formalaşması, sertifikatlı toxumlara əl çatanlığın təmin edilməsi, toxum istehsalçıları ilə fermerlər arasında birbaşa münasibətlərin qurulması məqsədi daşıyır. Tədbirdə fermerlərə regionun torpaq iqlim xüsusiyyətlərinə uyğun olaraq sortların seçilməsi, toxumun təmizlənməsi, dərmanlanması, agrotexniki qulluq qaydaları barədə ətraflı məlumatlar verilib. Toxum sərgi satış yarmarkası ilə yanaşı, festivalda kənd təsərrüfatında ixtisaslaşmış çoxsaylı şirkətlər tərəfindən texnika, aqregatlar, pilotsuz uçuş aparatları, suvarma texnologiyaları, gübrə, pestisid nümunələri, əkin materialları sərgilənib. Festival ərzində Kənd Təsərrüfatı Nazirliyinin tabeli qurumları və digər dövlət müəssisələrinin mütəxəssisləri tərəfindən fəaliyyət istiqamətlərinə uyğun olaraq fermerlərə məlumat verilib, eləcə də bir sıra özəl şirkət nümayəndələri tərəfindən aqrar kredit xidmətləri barədə maarifləndirmə işləri həyata keçirilib. Festivalda regionun prioritet istiqamətlərinə uyğun olaraq Aqrar Xidmətlər Agentliyinin Aqrar Təlim Mərkəzi və Şamaxı Üzüm Tinkçilik Mərkəzinin mütəxəssisləri fermerlərə təlim keçiblər. 2023-cü ilin yanvar-iyul aylarında Azərbaycanda kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,3% artıb. Kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcminin dəyəri faktiki qiymətlərlə 7.262,4 milyon manat təşkil edib ki, bunun 47% heyvandarlıq sahəsinin, 53% bitkiçilik sahəsinin payına düşür. Hesabat dövründə diri çəkidə ət istehsalı ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,1%, yumurta istehsalı 12%, süd istehsalı 1,7% artıb. Fermerin real dostuna baxırsınız, əziz və zəhmətkeş fermerlər. Bugün də həmişə olduğu kimi maraqlı, aktual və sizin üçün faydalı bir neçə məsələdən danışacağıq. Aqrar kreditlərdə ödəniş intizamı. Mövzumuz belə adlanır. Bax, bu mövzu ilə bağlı danışmaq üçün ilk qonağımı təqdim eləmək istəyirəm. Aqrar Kredit və İnkişaf Agentliyinin sədr müavini Mehman İsmayılov bizimlə bərabərdir. Mehman müəllim, mən sizi salamlayıram. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Xoş gördük. Mən də hər bir izləyən izləyicilərimizi, fermerlərimizi salamlayıram. Mehman müəllim, istəyərdim əvvəlcə biz mövzuya buradan başlayaq ki, Aqrar Kredit və İnkişaf Agentliyi, yəni AKİA, fermerlər üçün güzəştli kreditləri hansı şərtlərlə təklif eləyir? Bildiyiniz kimi, Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən belə deyək də, müxtəlif istiqamətlərdə maliyyə dəstəyi formaları təqdim olunur fermerlərə və sözsüz ki, bu maliyyə alətlərinin xüsusiyyətlərindən asılı olaraq olan şərtlər də bir-birindən fərqlənir. Yəni, bu şərtlər dedikdə, əsasən belə deyək də, ödəniş müddətləri, faiz dərəcələri və digər bu kimi şərtləri nəzərdə tuturam. Bizim hazırda aktual bugün üçün fermerlərə təklif olunan əsas belə deyək, maliyyələşmə, dəstək, kreditləşmədə xüsusən güzəşli kreditlərin növləri əsas üç istiqamət üzrə bir-birindən fərqləndiririk. Bunların birincisi kənd təsərrüfatı istehsal vasitələrinin maliyyələşdirilməsidir ki, yəni kənd təsərrüfatı istehsal vasitəsi dedikdə texnikalara, əkin-biçin texnikasına, suvarma sistemlərinə, müxtəlif aqregatlara, yəni bu kimi vasitələrə kredit və yaxud leasing formasında belə deyək, vəsaitlərin ayrılması, fermerlərimiz üçün həmin aqregatların və yaxud da vasitələrin alınmasının daha da asanlaşdırılmasına xidmət edir bu məhsul. Və belə deyək, kənd təsərrüfatı texnikalarının kreditləşməsi üzrə əsas şərtlər bundan ibarətdir ki, verilən kreditin və yaxud leasingin maksimal müddəti 5 ilə də təşkil edir və eyni zamanda dövlət tərəfindən həmin kredit və yaxud leasing vəsaiti üzrə əlavə nəzərdə tutulmuş faizlər dövlət vəsaiti hesabına qarşılanır. İkinci bir istiqamət mikro kreditlərin verilməsindən ibarətdir. Burada 15 min manata dək sırf kənd təsərrüfatı sahəsində kiçik ailə fermer təsərrüfatları üçün və yaxud da ki fermerlər üçün ayrılan kiçik məbləğli kreditlərdən söhbət gedir.
Bu kreditlerin illik maksimum faiz dərəcəsi, yəni ən yuxarı həddi 12% dək ola bilər və təbii ki, məbləğ az olduğuna görə burada müddətlər də bir qədər qısadır, 3 ilə dək müddətə verilir, əsas ödəniş şərti bundan ibarətdir. Digər bir istiqamət 200 min manata dək belə deyim, nisbətən orta və iri məbləğli və müxtəlif kənd təsərrüfatı təyinatlı aşağı faizli kreditlərin verilməsindən ibarətdir ki, burada bu növ kreditlərdə əsası müddət 3-5 ilə dəkdir. Faiz dərəcəsi 7% dək maksimum müəyyən olunub və belə deyək, ümumilikdə bu kreditlərin də təbii ki, məbləğ nisbətən böyük olduğuna görə ödəmə şərtlərində müddətdə daha uzun hesab olunur. Mən isə əlavə edeyim ki, bütün bu ümumiyyətlə maliyyələşmə güzəşli kreditlərlə bağlı ətraflı məlumat almaq üçün AKİA-nın yenilənmiş web saytı var, AKİA Qova saytı. Fermerlərimiz o saytı tanıyırlar artıq. O sayta daxil olub, məhz hansı güzəşləri, hansı müddət almaqlar daha detallı, daha ətraflı məlumat ala bilərlər, düzdürmü? Əlbəttə, elə siz qeyd etdiyiniz kimi yerinə düşdü qeyd etməyiniz. Ola bilər ki, danışığımız əsnasında bəzi detallı məsələlərə toxunmaq imkanımız olmasa belə, çox rahat şəkildə həm kreditlər barədə, həm subsidiyalar barədə Aqar Kredit və İnkişaf Agentliyinin rəsmi internet səhifəsindən rahat şəkildə məlumatlar əldə edə bilərlər. Burada həm belə deyim, güzəşli maliyyələşmələrin verilmə qaydaları mövcuddur, həm güzəş tətbiq olunan texnikaların siyasi mövcuddur və əlbəttə ilkin tələb olunan sənədlər, kredit təşkilatlarına hansı sənədlər təqdim etmək lazım, daha geniş məlumatlar mövcuddur, rahat şəkildə istifadə edə bilərlər fermələrimiz. Bəli, orada video təlimatlar var, bütün məlumatları dediyimiz kimi AKİA Qovas saytından daha detallı, daha ətraflı öyrənə bilərsiniz. Mənə isə maraqlıdır ki, Mehman müəllim, bu adın sadaladığımız bu kredit məhsulları, belə deyək, aqrar kredit güzəşlərdən arasında daha çox fermerlər hansılardan faydalanırlar, hansılardan yararlanırlar? Belə bir statistika var mı? Təbii ki, belə statistika mövcuddur. Nə mənada? Bilirsiniz ki, istənilən halda maliyyələşmə bugün üçün bizdə sözsüz dövlət dəstək göstərsə də bir növ tələb əsaslıdır. Yəni, sahibkarlardan daxil olan müraciətlərin əlbəttə formatına görə, müraciətlərin belə deyim, məzmununa görə də maliyyələşmələrin sıxlığı daha intensiv ola bilir. Bugün üçün daha çox aktiv istifadə olunan kənd təsərrüfatı istehsal vasitələrinin, yəni texnikaların və avadanlıqların, kənd təsərrüfatı təyinatlı avadanlıqların alınması ilə bağlı müraciətlər daha çox üstünlüyü təşkil edir. Eləcə də belə deyək, hazırda Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən 2020-ci ildən etibarən cənab prezidentin müvafiq fərmanı ilə belə deyim, ayrılması nəzərdə tutulan mikro kreditləşməyə üzrə də aktiv fermerlər tərəfindən istifadə belə deyim, intensivliyini müşahidə etdiyimizi qeyd edə bilərəm. Məsələn, misal üçün sadə rəqəmlərlə ifadə eləsək, deyə bilərəm ki, 2022-ci il ərzində hardasa ümumi götürdükdə 2800-dən çox fermerə, sayı etibarilə 2800-ədək fermerə ümumilikdə 30 milyon manat məbləğində mikro kredit ayrılıb. 2023-cü ilin ilk 6 aya ərzində isə hardasa 800-ədək fermerimizə ümumilikdə 9,5 milyon məbləğində mikro kreditlərin ayrılması həyata keçirib ki, sözsüz ki, bu da dediyim kimi onların o sahədə müraciətlərin sıxlığı ilə əlaqədardır. Digər tərəfdən bizim əsas maliyyələşmə istiqamətimiz olan texnika və avadanlıqların maliyyələşdirilməsində kifayət qədər belə deyək, fermerlərimizin istifadə belə deyək, imkanları genişdir və müraciət edib texnikaları rahat şəkildə əldə edə bilirlər və burada da ümumilikdə ötən il ərzində 2022-ci il ərzində 1800-dən çox fermerimiz hardasa 42 milyon manat dəyərində ümumilikdə kredit və lizing vəsaitlərindən istifadə ediblər sırf texnikaların əldə olunması məqsədi ilə. Eləcə də bu ildə də bu intensivlik davam edir. 2023-cü ilin 6 ay ərzində 1100-ədək fermer ümumilikdə 30 milyon manat dəyərində kredit və lizing vəsaitlərindən faydalanıblar. Çox gözəl. Mehman müəllim, kredit məhsulunu götürdünsə, aqrar kredit fərqi yoxdur. Təbii ki, belə bir yanaşma var ki, o krediti geri qaytarmaq var. Burada da yəni ödəniş, ödəmə yəni intizamlılığı məsələsi ortaya çıxır. Maraqlıdır ki, ümumiyyətlə, ödəniş intizamı bu aqrar kreditlərdə nədir və bunun müsbət olması fermerin gələcək fəaliyyətinə nə formada təsir edir? Dursun müəllim, əslində toxunduğunuz mövzu çox maraqlı və dəyərli bir mövzudur. Nə baxımdan? Sözsüz ki, bilirsiniz ki, fermerlərimiz hər zaman daha çox maliyyə əlçatanlığının artılmasını istəyirlər və həm dövlət tərəfindən dəstəyin artılması, həm banklarda, kredit təşkilatlarında kreditin əldə olunması, sürətinin daha çox olması, daha belə deyim, əldə olunma imkanlarının daha əlçatan, daha rahat olmasını istəyirlər və bunu
belə deyim, bir növ tələb eləyirlər. Təbii ki, bu normal halda, amma bununla yanaşı burada maliyyə intizamı məsələsi də deyək ki, kredit təşkilatları qarşısında duran əsas mövzulardan biridir ki, bu toxunduğunuz məsələ də sırf ödəniş intizamı məsələsi də məhz bunun kökündə dayanır. Belə ki, yəni bugün kreditlərin verilməsi olsun, deyək ki, kredit, leasing və yaxud da ki, istənilən formada borc vəsaitinin ayrılması zamanı kredit təşkilatları müəyyən bir təhlil aparırlar. Təbii ki, bu təhlilin aparılmasının səbəbi ondan ibarətdir ki, kredit təşkilatları verdikləri vəsaiti, hətta dövlət fondlarından ayrılan vəsaitləri belə, dövlət fondlarından, agentliklərdən, müxtəlif yəni fondlardan ayrılan güzəşli vəsaitləri belə, yəni geri qaytarmaq məcburiyyətindədirlər. Yəni bunlar geri qaytarılmaq şərti ilə verilir. Bəli. Təbii bunun içində güzəşt elementləri var. Bu güzəşt elementləri müddətlə bağlı ola bilər, faizlə bağlı ola bilər. Lakin bu o demək deyil ki, müəyyən olmuş belə deyim, müddət ərzində həmin vəsaitin geri qaytarılmasını fermer gecikdirə bilər və yaxud da ki, qaytarmaya bilər və s. Bu baxımdan yəni ödəniş intizamı əsasən bugün üçün nəyi nəzərdə tutur? Ödəniş intizamı bugün hər bir fermerin öz gəlir və xərclərini təxminən normal bir planlamasını, eləcə də götürdüyü krediti, leasing vəsaitini vaxtında müqavilə üzrə, müqavilədə nəzərdə tutulmuş qrafik üzrə geri qaytarılmasının vaxtında icrasını nəzərdə tutur. Məsələn, deyə bir vətəndaşımız əgər bu günləri gedir ilk mərhələdə müraciət edir, 12 aylıq bir mövsüm bir kredit əldə edirsə və 12 ayın tamamında borcu ödəmir gəlir, deyirsə ki, biz mənə əlavə vaxt lazımdır. Bu o deməkdir ki, vətəndaş artıq öncədən də müəyyən qədər belə deyim, burada başqa təbii belə deyim, iqlim və digər nüanslarla bağlı təbii səbəblər də ola bilər, amma qeyri təbii deyək, yəni sırf borcalanan fermerin özündən asılı olan məqamlar da ola bilər ki, yəni öz maliyyə planlamasını və yaxud da ki, öz hardasa, belə deyim, istehsalı ilə əlaqədar fəaliyyətini düzgün planlaşdıra bilməyib və yaxud da ki, əgər bunu alanda, əgər doğrudan da bir il sənə müddət bəs eləmirsə, bunun müraciət edərkən 2 illik və yaxud da ki, daha fərqli bir müddətə müəyyən etmək, belə deyim, müraciət etmək olardı. Ona görə bugün maliyyə intizamı məsələsi önəmli faktorlardan biridir və bunun siz dediyiniz kimi maliyyə intizamının, ödəniş intizamının hər bir fermerdə olmasının müsbət tərəfləri də var. Əlbəttə bu olmadıqda isə gələcəkdə həmin fermerə qarşı ilk növbədə kredit təşkilatları tərəfindən müəyyən hüquqi prosedurların başlamasına səbəb ola bilər. Daha sonra deyək ki, məhkəmə prosesləri hansısa digər formada məhkəmədən artıq qərar qəbul olunduqdan sonra icra zamanı əlavə xərclərə, ümumiyyətlə məhkəmələrə gediş-gəliş və bu kimi əlavə məsələlərə səbəb ola bilər. Bu baxımdan ödəniş intizamının müsbət olması təbii ki, arzu olunandır ki, hər bir fermer buna ciddi cəhd göstərsin, səy göstərsin. Çünki nəinki fermer, digər borc alanları da əhatə edən müvafiq mərkəzləşdirilmiş kredit reyestrləri, belə deyim, kredit büroları və s. mövcuddur ki, bu bürolarda hər bir fermerin tarixçəsi qeydiyyata alınır və fermerin tarixçəsinin yaxşı olması nəyə səbəb ola bilər? Mən o məsələyə toxunum. Yəni, əlbəttə ki, mən istəyirdim bu sualı verən ki, müsbət tarixçə nəyə müsbət təsir eləyir? Baxın, əksinə təbii ki, bunun əksi də var. Əlbəttə, baxın, deyək ki, əgər şərti olaraq götürsək ki, bir fermerin tarixçəsi yaxşı olan bir fermer və yaxud da ki, tarixçəsi pis olan bir fermerin gecikmələrlə ödənişlərini həyata keçirən fermeri müqayisə etsək, gecikmələrlə bir ödənişini həyata keçirən fermerin gələcəkdə kredit almasında sıxıntılar yaşana bilir, ümumi desək. Qısaca desək, yaxşı tarixçiyə malik olan, ödəniş intizamına malik olan fermer, hətta bugün belə deyim, banklara müraciət eləyərkən, onların almaq istədikləri məhz yaxşı xidmətin səviyyəsi mən deyərdim ki, onların kredit tarixçəsindən asılıdır. Birinci növbədə kredit tarixçəsinin yaxşı olması fermerin bir maliyyə savadlığını artırır, müəyyən bir ödəniş qrafiki, ödəniş intizamı yaradır onda. Deyək ki, pul vəsaitlərinin hardasa axınını proqnozlaşdırmaq özündə bir qeydiyyatını aparmasına şərait yaradır. Digər tərəfdən bir yaxşı kredit tarixçəsi olan bir fermer sözsüz ki, ikinci dəfə banka müraciət edəndə ona daha sürətli kredit verirlər, bu onun daha sürətli kredit almasına şərait yaradır. Digər bir tərəfdən əlbəttə bir neçə dəfə artıq vaxtında krediti alıb qaytarmış bir adama artıq növbəti dəfə kredit təşkilatları və s. təklif eləyəndə belə deyim, hətta daha artıq məbləğ təklif eləyə bilirlər və s. Yəni etibarlılıq yaradır. Əlbəttə etibarlılıq əminlik yaradır və mən belə deyərdim ki, biraz sadə formada desək, yaxşı tarixçəsi olan, ödəniş intizamı olan bir fermeri banklar özləri bir növ göydə axtarırlar. Yaxşı ifadədir. Müsbət tarixçəsi olmayan fermerlər də var, təəssüf ki, ola bilər müəyyən səbəblərdən. Belə hallar olanda, ödəniş intizamı yəni yerinə yetirilməyəndə, kreditlər vaxtı-vaxtında geri qaytarılmayanda hansı tədbirlər həyata keçirilir və xüsusən də Aqrar Kredit və İnkişaf Agentliyi olaraq siz
banklarla və yaxud da digər hər hansı bir qurumlarla hansı hüquqi müstəfidə hansı əməkdaşlığı həyata keçirdirsiniz? İlk növbədə Ruslan müəllim onu qeyd edeyim ki, yəni təbii ki bizim həyata keçirdiyimiz, deyək ki, agentliyin həyata keçirdiyi tədbirlər agentliyin tərəf olaraq çıxış etdiyi müqavilələrdən və yaxud hüquqi əqdlərdən asılıdır. Biz bilirsiniz ki, daha çox hazırki dövrdə, yəni son 4 ildə əsasən bütün kreditləşmələri və leasing vəsaitlərinin ayrılmasını kredit təşkilatları vasitəsilə həyata keçiririk. Ona görə də banklar bank olmayan təşkilatlar. Bəli, birbaşa fermerə siz bank kredit ödəmirsiniz. Kredit təşkilatları və leasing təşkilatları. Bəli, təbii ki. Və bu bir növ həm ondan irəli gəlir ki, vətəndaşın və yaxud borcalanın deyək qiymətləndirilməsini, yəni underwriting prosesini birbaşa kredit təşkilatları həyata keçirirlər və dolayısıyla bir növ vəsaitin geri qaytarılıb qaytarılmayacağına, ümumiyyətlə layihənin riskli olub olmayacağına və s. dair də məlumatları kredit təşkilatları təhlil edirlər. Məhz ona görə də bəzi hallarda kredit təşkilatlarına müraciət edəndə görürsünüz ki, tutaq ki, müəyyən hallarda imtina olunur, müəyyən hallarda isə kredit təşkilatları pozitiv baxa bilirlər layihəyə. Bütün hallarda sırf riskin kredit təşkilatları üzərində olması baxımından, yəni bu növ agentliyin iştirakçısı olduğu əqlərdə birinci növbədə kredit təşkilatları tərəfindən hüquqi prosedurlar həyata keçirilir. Yəni bu sözsüz ki, belə deyək, ümumiyyətlə banklarda yığım prosesində yığımın müəyyən qədər yumşaq yığım, zənglər vasitəsilə və yaxud biraz daha sərt yığım, daha sonra isə hüquqi prosedurlara qədər irəliləyən mərhələlərdən ibarət olur. Və təbii, bizim burada kredit təşkilatlarından hər hansı vəsaiti geri qaytarma problemimiz olanda, biz burada çox tərəfli qaydada digər iştirakçıları da prosesə cəlb etməklə hüquq prosedurlara gedə bilirik. Və elə əqdlər də mövcuddur ki, həmin əqdləri, belə deyim, müəyyən formada Aqrar Kredit və İnkişaf Agentliyi həmin əqdlərin bir növ varisi kimi çıxış eləyir və burada bir tərəf kimi çıxış eləyir. Bu, keçmiş dövrlərdən qalmış leasing portfeli, kreditləşmə fəaliyyəti və digər əlaqədar hallarda mümkün olur. Belə hallarda biz təbii ki, birbaşa, belə deyim, müvafiq qurumlara müraciət etmək məcburiyyətində qalırıq. Amma son dövrlər bildiyiniz kimi mediasiya haqqında qanunun qəbul olunması ilə eləcə də mediasiya fəaliyyəti haqqında bir sıra tədbirlərin görülməsi çərçivəsində artıq yeni bir istiqamət oldu. Bəli, yeni bir istiqamət formalaşıb və deyək ki, məhkəməyə getməmişdən öncə mediatorlarla, mediasiya şurasına müraciət etməklə, onların təyin etdiyi mediatorların belə deyim, fəaliyyəti çərçivəsində məsələləri məhkəməyə getmədən də həll etmək olur. Əslində bu bütün tərəflər üçün sərfəli olur. Belə ki, bilirsiniz ki, məhkəməyə gedəndə tərəflərin hər ikisi məhkəmə xərcləri ödəməlidirlər, vəkillərə əlavə məsrəflər getməlidir. Proses, zaman gedir, bəli, zaman gedir. Proses uzandıqca, prosesin uzandığı dövrdə gediş, gəliş, eləcə də müxtəlif hüquqi prosedurlar, son etapda məhkəmə qərarından sonra da hətta əlavə belə deyək, inzibati rüsumlar və s. bu kimi məsələlər əlavə bir növ hər iki tərəfə sıxıntı yarada bilir. Bu baxımdan bugün mediasiya şurasının belə deyim fəaliyyəti çərçivəsində biz mediatorlara işə çox ciddi şəkildə üstünlük veririk. Bizim AKİA və mediasiya şurası arasında bir əməkdaşlıq formalaşıb artıq. Bəli, belə bir əməkdaşlıq var. Artıq 2022-ci ildən biz mediasiya şurası ilə Aqrar Kredit və İnkişaf Agentliyi arasında əməkdaşlığa dair qarşılıqlı bir memorandum imzalanıb və həmin memorandum çərçivəsində biz ötən dövr ərzində də kifayət qədər belə deyim həm sırf məhkəməyə belə deyək müraciət olunan işlərlə birbaşa bağlı eləcə də məsəl üçün elə işlər var ki, həmin işlərdə ümumilikdə biz daha çox ödəniş intizamı yaratmaq üçün heç məhkəməyə bəri başdan vermək üçün niyyətimiz olmasa belə ödəniş intizamını bir növ təbliğ etmək üçün mediatorlar sıx şəkildə əməkdaşlıq həyata keçiririk. Nəticələr necədir, Mehman müəllim? Bugün mən deyərdim ki, nəticələr kifayət qədər, belə deyim, gözə görünəcək dərəcədə bizim, yəni biz tərəfin işini və ümumiyyətlə qarşı tərəfin işini yüngülləşdirir. Çünki, məsələ, mən sizə təkcə bu il ərzində deyə bilərəm ki, aşağı-yuxarı 100-dən artıq iş üzrə mediatorlarla iş çərçivəsində borcalanlardan ödənişlərin, belə deyim, qismən və yaxud müəyyən hissədə ödənişi təmin edilib və bu proses davam etmə mərhələsindədir və hazırda ilin sonuna qədər də biz eyni prosedurları yekunlaşdırdıqdan sonra yəqin ki, daha fərqli bir mənzərə ilə də böyük ehtimal qarşılaşacağıq. Çünki ümumiyyətlə
mediatorlar, həm onların regional filial şəbəkəsinin olması, yerlərdə vətəndaşlara daha yaxşı çıxış imkanlarının olması belə bir şərait yaradır ki, biz deyək ki, hansısa bir regionda hansısa SMS xəbərdarlıq vasitəsilə və yaxud da rəsmi xəbərdarlıq vasitəsilə çata bilmiriksə hansısa bir vətəndaşımıza, bu mediatorlar vasitəsilə müəyyən xəbərdarlıqlar olunduqda, müəyyən belə deyim, hüquq prosedurlarla bağlı geniş təfərrüatlı məlumatlar verildikdə insanlar da artıq prosesi daha yaxşı anlayırlar evet. Və onlar da belə deyim, ödənişə bir növ maraq göstərirlər, nəinki digər hüquq problemlərlə qarşılaşmaqdansa. Çox gözəl. Mehman müəllim, təşəkkür edirəm sizə. Siz sağ olun, mən təşəkkür edirəm. Dəyərli və zəhmətkeş fermerlər, çox qısa bir fasilə ardınca qonağımız olacaq, mediator qonağımız olacaq və biz aqrar kreditlərdə Mediasiya Şurasının son aylarda, son illərdə gördüyü işlərdən də danışacağıq. Bəli, biz davam edirik. Verilişimiz efirdədir. Fermerin real dostuna baxırsınız və bugün biz aqrar kreditlərdə ödəniş intizamı mövzusundan danışırıq. Maraqlı bir məsələyə maraqlı mövqe oldu Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən. İndi isə elə Akiyayla əməkdaşlıq eləyən Mediasiya Şurasının nümayəndəsi, mediator Bakı 8 saylı mediasiya təşkilatının direktoru Mayıl Əhməd buradadır. Mayıl müəllim, mən sizi salamlayıram. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Xoş gördük, mən də sizi və tamaşaçılarımızı salamlayıram. Maylan, başlayaq ondan ki, bax, aqrar sektorda baş verən komersiya mübahisələrində mediasiyanın, yəni sizin də üzvü olduğunuz, sizin də belə deyək, sıralarında çalışdığınız bu təşkilatın rolu nədən ibarətdir? Çox sağ olun. Mən ilk olaraq onu bildirmək istəyirəm ki, bildiyiniz kimi 2019-cu ildən mediasiya haqqında qanun qəbul olunmuşdur və 2021-ci ilin iyul ayından bu qanun tətbiq olmağa başlamışdır. Qanun əsasını ölkə başçısının məhkəmə hüquq islahatlarının dərinləşməsi haqqında fərmanından götürmüşdü və bundan sonra ölkədə artıq bu kimi kateqoriyadan mübahisələr, yəni ailə, əmək və komersiya mübahisələri məhkəmədən öncə mediasiyadan belə deyək, keçməli olmuşlar. Hazırda deməli, kənd təsərrüfatla bağlı bildirdikdə biz bilirik ki, kənd təsərrüfatı sahəsində verilən kreditlərlə bağlı tərəflərdən biri sahibkarlıq subyektləri, əsasən fermerlərimiz, yəni belə deyək, onlar vəünlü var, sahibkar subyekti var, statusundadılar və bunlar belə deyək, maliyyə intizamını belə deyək, pozduqda və ya müəyyən səbəblərdən ödənişi gecikdirdikdə bəli, bu proses hüquq müstəviyə keçir bir tərəf, yəni bu və bununla bağlı artıq belə deyim, mediasiya haqqında qanunun tələbinə əsasən ilk olaraq belə deyək, qarşı tərəfə təklif məktubu göndərilir. Orada könüllü qaydada mediasiya dəvət olunması şərtləri göstərilib, hansı təşkilatda, hansı zamanda və tərəflər əri qarşılıqlı şəkildə razılaşırlarsa, həmin təşkilatda mediasiya sessiyası baş tutur. Burada artıq mediasiya təşkilatı tərəflərə bildirişlər göndərir və aidiyyəti üzrə mediasiya təşkilatında bu sessiya, ilkin mediasiya sessiyası aparılır. İlkin mediasiya sessiyası vaxtı tərəfimizdən fermerlərə izah olunur ki, bu məsələnin məhkəməyə getmədən mediasiya vasitəsilə həlli mümkündür. Belə ki, misal üçün, AKİA tərəfindən barışıq sazişi tərəflər arasında bağlandığı təqdirdə güzəşlər də nəzərdə tutulmuşdur və tərəfə izah eləyəndə ki, məhkəməyə getməmişdən öncə barışıq nəticəsində bu ödənişin, misal üçün, hissəsi ödənişi ödənilməsi, bir hissəsinin hissəsi ödənilməsi nəzərdə tutulmuşdur və ya tam ödənikdə müəyyən o dəbbə borcundan və digər borclardan azad olunur və burada maraq yaradırıq. Eyni zamanda da təbliğat iş aparırıq ki, bəs belə deyim, sizin nə qədər tez bu borcu ödəsəz, o qədər sizin belə deyək də ödəniş tarixçənizdə sağlam olar və gələcəkdə bir də faydalanmaq istəsəz bu vəsaitdən müraciət edə bilərsiniz. Bax, bu formada mediasiya sessiyası, belə deyək, mediasiya bu işə yanaşır. Çox gözəl. Məxfiliyi qorunmaq şərti ilə bəzi keyslər, yəni nümunə misallar çəkmək olarmı ki, misal üçün belə oldu, müraciət bu şəkildə daxil oldu, aqrar sektorla bağlı bəli. Və siz bunu bu formada həll etdiniz. Bəli, bəli.
Bildirim ki 2022-ci ildən deməli Mediasiya Şurası və AKİA arasında rəhbəri arasında memorandum imzalanmışdı. Bundan sonra AKİA tərəfindən bizə Mediasiya Şurasına müəyyən keyslər daxil olmuşdur və şura tərəfindən bunlar bərabər şəkildə regionlar üzrə bölünmüşdü. Bizim özümüzün rəhbərlik etdiyim təşkilatda da bir neçə işlərə baxılmışdır və uğurlu barışıq sazişləri bağlanmış. Misal üçün təkcə mən özüm mediator kimi belə deyək də bağladım. Özünüzlə birbaşa bu işi. Bəli, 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 mediator kimi bağladım. Fermerlərlə görüşmüşəm. Bəli, görüşmüşəm, danışmışam. Bəli, onları analiz eləmişəm və hətta özüm tək elə özümün icraatımda bir 50 minə yaxın mən pul qaytartmasına nail olmuşam və bundan da fermerlərimiz o qədər dərəcədə və məbləğdə də onlar azad olublar dəhbə borcundan da filandan da. Yəni çox sevinə-sevinə də evlənir. Ona görə ki, mediasiyada uduzan tərəf yoxdur. Hər iki tərəf nəyə razılaşırsa biz onu təsdiq edirik. Yəni məhkəmədən fərqi bundan ibarətdir ki, həm bayaq bildirdiniz konfidensiallıq məsələsi, biz burada tərəflərin, yəni biz inzibati məsuliyyət daşıyırıq. Konfidensiallıq məsələsi bizim qanunda da nəzərdə tutulub, inzibati xətalar məcəlləsində də. Məhkəmədə açıq məhkəmə prosesidir. Bunların işi məhkəməyə getdikdə həm belə deyək də açıq məhkəmə iclası olur. Digər tərəflər bunların öz borc bəyanında məlumat ala bilər. Amma bizdə konfidensial şəraitlə biz bu məsələni qısa yarım saatin içində, bir saatin içində saziş bağlanır, razılıq verilir, hesab verilir, qalan borcların ödəyirlər və bununla da təmizə çıxırlar, bax belə deyim də, özlərin təmizləyirlər bu borclarını. Nümunələr çoxdur, təbii ki, məxfi. Nümunə çoxdur, bəli, mən də onu adlar, soyadlar çəkə bilmərəm, amma nümunə kifayət qədər çoxdur. Yəni bu illərə bizim elə yenə də təşkilatımızda bax bu il 4 dənə proses oldu, ondan biri elə barışıq nəticəsində həll olundu və fermer özü bunu ödədi. Yəni razılaşdı ki, bunu başa düşdü ki, ödəsə daha yaxşı olar onun üçün. Yaxşı, olurmu ki, mediasiya prosesində çox ciddi çətinliklər yaranır və qarşılıqlı şəkildə barışıq əldə eləmək olmur, maraqlıdır. Və yaxud da bunun üçün daha çox vaxt, zaman sərf eləməli olursunuz. Ən böyük problemlə bilirsiniz, biz harada razılaşırıq. Deməli, bilirsiniz ki, tərəflər arasında müqavilə var. Müqavilə üzrə tərəflərin rekvizitləri var. Bizim fermerlərimiz təsərrüfat subyekti olduqlarını, bunlar vöyn bağlıdırlar və vöyn üzrə ünvanları bir başqa olur. Onların faktiki fəaliyyət göstərdiyi və ya belə deyək, yaşadıkları bir başqa olur. Biz çox vaxt çətinlik çəkirik bunları tapmaqda. Mediasiya əsas üstünlüyü odur ki, o hər iki tərəfi gətirə biləsən. Mediasiya hər iki tərəf gəldisə, artıq uğurlu mediasiyanın uğurlu mediasiyaya zəmin yaranır. Tərəf gəlmədikdə biz artıq məcburuq iştirak etməmə barədə araş verək və yenə də bir tərəf məhkəməyə getməli olur. Əsas budur. Yəni tərəfi gətirmək. Başqa çətinlik, elə bir çətinliyimiz yoxdur. Yaxşı, mediasiya təşkilatı olaraq necə düşünürsünüz? Aqrar sektorla və xüsusən də biraz əvvəl AKİA-nın da nümayəndəsi buradaydı. AKİA ilə əməkdaşlıqların gələcək perspektivliyini necə görürsünüz? Ümumiyyətlə, bu mənzərəni bir yol xəritəsi var mı sizdə bir yaxın aylar və yaxud da yaxın illər üçün? Biz həqiqətən də Mediasiya Şurası olaraq rəhbəri adından da deyə bilərəm ki, biz təşəkkür edirik həqiqətən həm Kənd Təsərrüfat Nazirliyinə, həm AKİA rəhbərliyinə. Belə ki, mediasiya dəstəyi var, inam var, bizə etibar var. Yəni bizim gördüyümüz işə həqiqətən də qiymət verirlər və görürlər ki, bunun müsbət nəticəsi var. Yəni mən tək AKİA deyil, biznes ümumiyyətlə mühiti, banklar, böyük görüşlər olur. Yəni mediasiya bu 2 il müddətində böyük yol getmişdir. Yəni az müddət olsa da, amma böyük işlər görmüşdür və bununla bağlı kifayət qədər belə deyək, müsbət planlar var. Yəni həm də bizim qanunvericilikdə də müsbət dəyişikliklər olmasına bağlı bir dəqiqə işlər gedir ki, daha sürətli, daha əlçatımlı olsun. Mən onu çatdırmaq istəyirəm ki, bizim mediasiya sazişi, barışıq sazişi, təsdiq olunan saziş bu özü bir ciddi bir sənəddir. Belə ki, burada tərəflər artıq gələcəkdə öz öhdəliklərini pozsalar belə sübut etmə vəzifəsindən də azad olurlar. Birbaşa mülki prosessual məcəllədə nəzərdə tutulmuş qaydada xüsusi icraat qaydasında müraciət edən tərəfin ərizəsi əsasında məhkəmə artıq 10 gün müddətinə qətnamə çıxarır. İddia icraatında birinci instansiya, apellyasiya, ali məhkəmə, yəni bu bir illik yol getmək lazımdır ən azından. Bu da həm xərclərdir, həm vaxt itkisidir filandır. Yəni mediasiyada barışıq sazişinin qüvvəsi, yəni insanlarda bu qanunlara transfer olub deyə insanlarda böyük inam yaradır hər iki tərəfdə. Həm bizim fermerlərimizdə, həm də müvafiq o kredit orqanlarında, təşkilatlarda, AKİA-da bax belə. Yəni ona görə bu inam
imkan var deyə biz də işimizi müsbət çalışırıq görək. Mən isə yeni yaranan bu mediasiya şurası, ümumiyyətlə mediasiya sistemində sizə və sizin digər həmkarlarınıza uğurlar arzulayıram. İşlərinizdə müvəffəqiyyətlər. Təşəkkür edirəm, minnətdarım. Çox sağ olun, müəllim. Çox sağ olun. Dəyərli dostlar, əziz fermerlər, düşünürəm ki, bugünkü mövzumuz da çox maraqlı oldu, faydalı oldu. Çox şey öyrəndim mən özüm, elə həmçinin siz də öyrənmiş oldunuz. Mənim bir anonsum var. Qeyd edeyim ki, 31 avqust təkrar əkin bəyanlarını bəyan etməyin son tarixidir. Bəyanların son müddəti 31 avqustu, bunu unutmursunuz. Odur ki, vaxtı-vaxtında düzgün şəkildə təkrar əkin subsidiyasını almaq üçün bəyanlarınızı elektron kənd təsərrüfatı informasiya sisteminə daxil etməyə tələsin. Həm də tələsin gələn həftə bizim verilişimizi izləməyə. Hər həftənin 4-cü günü Real TV-də, Fermerin Real Dostunda görüşürük. Bugünlə isə bu qədər. Hələlik.